Ermənistanın müdafiə naziri general-mayor Arşak Karapetyan noyabrın 6-sından 8-sinə kimi Qarabağda olub. Səfər barədə detalları Ermənistan mətbuatı yayıb. Bildirilib ki, Arşak Karapetyan Qarabağa səfəri ərəfəsində 44 günlük müharibədən sonra əzgin düşən erməni ordusu ilə görüşüb, onların mövcud döyüş hazırlığı ilə maraqlanıb. Maraqlıdır, görəsən Karapetyanın bu səfərində məqsəd nədən ibarətdir? Ermənistanın müdafiə naziri yenə hansı xain planın mifini yaradıb? Ümumiyyətlə, Karapetyan Qarabağa necə gəlib? Qarabağda hansı ordunun döyüş hazırlığı ilə maraqlanıb? Ermənistan müdafiə nazirinin Laçın dəhlizindən keçməklə Azərbaycanın Qarabağ bölgəsinə qanunsuz səfər etməsi və Rusiya sürməlamlı qüvvələrinin müvəqqəti nəzarəti altında olan ərazilərimizdə erməni silahlı qüvvələrinin yerləşdiyi ərazilərə baş gəlməsi bir çox istiqamətdə qanunsuz və təxribat xarakterli davranışdır. Hesab edirəm ki, Müdafiə Nazirliyinin bəyanatı kifayət qədər sərt və yerindədir. Lakin, yalnız bununla yekunlaşma olmaz. Hesab edirəm ki, bu həm də Azərbaycanın Qarabağ bölgəsində, Ağdam bölgəsində yerləşən Birgə Monitorik Mərkəzinin fəaliyyətinin daha da gücləndirilməsi istiqamətində atılacaq addımların ilkin siqnalı olmalıdır. Məhz bunlar göstərir ki, məhz Birgə Monitorik Mərkəzinin səlahiyyəti və fəaliyyət dairəsi genişləndirilməlidir. Yəni, ərazidə tək Rusiya sülməlamlı qüvvələri deyil, həm də Türkiyə sürməlamlı qüvvələri iştirak etməlidir. Ekspertlərin fikrincə, Ermənistanın Müdafiə Nazirinin üçtərəfli razılaşmanın şərtlərinə daban-daban zid olan bu addımı vəziyyətin yenidən gərginləşməsinə rəvac verə bilər. Əslində, Müdafiə Nazirliyi bir güc qurumudur. Bu nə diplomatik, nə də siyasi bir təşkilatdır. Güc strukturu olaraq Müdafiə Nazirliyi bircə dəfə bəyanat verməlidir və bu bəyanat ta Müdafiə Nazirliyinin özü tərəfindən ləğv edilməyənə qədər qüvvədə qalmalıdır. Bu bəyanatlar dəfələrlə səsləndirilib, lakin Ermənistan tərəfi yerinə yetirmirsə, artıq Müdafiə Nazirliyi sözdən əmələ keçməli, bizə aid olan Qarabağ ərazilərinə yaxınlaşan istənilən Ermənistan rəsmisini ya məhv etməlidir, ya da onu Azərbaycan məhkəməsi qarşısına çıxarılmasını təmin etməlidir. Qeyd edək ki, Azərbaycan Müdafiə Nazirliyi Arşak Karapetyanın icazəsiz olaraq ərazilərimizə daxil olması, qanunsuz erməni birləşmələri ilə görüşlər keçirməsi və onların döyüş hazırlığı barədə fikirlər səsləndirməsini hərbi-siyasi təxribat adlandırıb. Ermənistanın hərbi-siyasi rəhbərliyinə xəbərdarlıq edilib ki, bu kimi hallar təkrarlanarsa, Azərbaycan qanunlarını rəhbər tutaraq aqressiv separatizm və terror təxribat əməllərinin qarşısının alınması məqsədi ilə zəruri tədbirlər həyata keçiriləcək.